Ordumuz Xarkov vilayətində Rusiya hərbiçilərinə hazırda olduğu mövqedən irəli getməyə imkan vermir. Onların irəlilədiyi ən uzaq məsafə cəmi 10 kilometrdir. Cəbhənin müxtəlif istiqamətlərində isə irəliləyiş olmayıb. APA Pravdaya istinadən xəbər verir ki, bunu Ukrayna prezidenti Volodimir Zelenski bildirib. O deyib ki, silahlı qüvvələrin və Birləşmiş Ordunun eləcə də sərhəd qoşunlarının komandanları ilə müzakirələrdə ona cəbhə xəttindəki vəziyyətlə bağlı ətraflı məlumat verilib. Ukrayna liderinin sözlərinə görə Xarkov istiqamətinə müxtəlif batalyonlar cəlb edilməklə bölgənin müdafiəsi gücləndirilib.